Naxçıvanın demək olar bütün kəndləri eyni vəziyyətdədir. Ya körpə uşaqlar, ya da axsaqqallar və ağbürçəklər qalıblar. Axsaqqalların öz asudə vaxtlarını səmərəli keçirmələri də çətinləşdirilib. Çayxanalar, mağazaların çoxu bağladılıb. Kənd yerlərində, məsələn, Əbrəqunusda təqaüdçülər evi dağıdılıb, kitabxana, klub, xəstəxana uçub, getdikcə istifadə sala düşən şərab zavodları dağıdılıb. Həmin yerləri insanlar görünür şərtlər ağır olduğundan götürüb nəsə tikmirlər, qurmurlar. Kəndin mərkəzinə girəndə xarabalıqla qarşılaşırsan, elə bilirsən müharibədən çıxıb. Axsaqqallar əksər hallarda qaz borularının üstündə oturub dərdləşirlər. Özü də təkcə bizim kənddə belə deyil. Kəndimiz günü gündən gözəlləşir, inkişaf edir. İqtisadi cəhətdən xalqın rifahı yüksəlibdir. Əkinçiliyə, heyvandarlığın inkişafına yüksək diqqət yetirilir. Kətdə mədəni, məişət sahələri inkişaf edir. Demək olar ki, kəndin əvvəlki dövrlərinə müqayisədə xeyli inkişaf var.